Misli Azərbaycan Premier Ligasının 16-cı turunda Sabah doğma arenada Səbailə qəbul edib. Meydan sahibləri elə ilk hissədə oyunun taleyini həll ediblər. Hesabı Sofyan Çakla açıb. 22-ci dəqiqədə Mərakeşli futbolçu ikinci dəvə rəqib qapısına yol tapıb. Fasiləyə kimi hesab 3-0 olub. Bu dəfə Cesse Sekitika fərqlənib. İkinci hissədə azarkeşlər daha bir gol görüblər. Vincent Til yekun nəticəni müəyyənləşdirib. 4-0. Ardıcıl ikinci qələbəsini qazanan Sabah 22 xalla turnir cədvəlində 7-ci yerdədir. Son 4 turda qalib gələ bilməyən Səbail isə rəqibini 1 xal və 1 pillə qabaqlayır. Misli Azərbaycan Premier Ligasında 16-cı tura Neftçi Turan Tovuz qarşılaşması ilə yekun vurulub. Artıq 5-ci dəqiqədə Filip Ozovic yerli azarkeşləri sevindirib. Amma 3 dəqiqədən sonra tarazlıq bərpa olunub. Roderick Miller topu qapıdan keçirib. 1-1. Komandalar fasiləyə bu hesabla yollanıblar. İkinci hissə daha məhsuldar keçib. 56-cı dəqiqədə Rəhman Hacıyev Neftçini hesabda önə keçirib. Amma bu dəfə də qonaqlar 3 dəqiqə sonra hesabı bərabərləşdiriblər. Otto Can qapını dəqiq nişan alıb. 2-2. Qalan vaxtda meydan sahibləri qələbə topunu vura biliblər. Aaron Olanare 2-2 nəticəni müəyyənləşdirib. Neftçi Turan Tovuz 3-2. Son 5 turun 4-də uduzan və yalnız 1-də eşəşə edən Tovuz klubu 16 xalla 8-ci yerdədir. Neftçi isə 25 xalla 3-cü pilləyə yüksəlib. Yarışa 35 xalla Qarabağ başçılıq edir. Lideri 6 xal geri qalan Zirə izləyir.